Hörmətli idman həvəskarları, Azərbaycan Triatlon Federasiyası digər idman qurumları və təşkilatları kimi Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında yaradılmış operativ qərargahın tətbiq etdiyi karantinlə bağlı qərarlara ciddi şəkildə ilk gündən riayət etməkdədir. Əsas əldə etdiyimiz məqsədimiz kalendar planına uyğun olaraq atletlərimizin digər bölgələrdən və ölkələrdən təhlükəsiz yerlərə və evlərinə gətirmək olmuşdur. Komandamızın lideri Avropanın 2019-cu ilin Avropanın ən yaxşı triatlonçusu Rastislav Pevcov Türkiyənin Alanya şəhərində məskunlaşmışdır. Biz onun üçün orada lazımlı şərait yaratdıq. Bu arada Rastislav Pevcov Alanyadan Azərbaycan idman həvəskarları üçün video çarx hazırlayıb tətbiq etmişdir. Evdə qal, sağlam ol. She cares. Say it.